London layihəli apartman tipli 4 mərtəbəli binalardan mənzil təqdim edəcəm sizlərə. Gördüyünüz bu gözəl binalar yerləşir Masazırda. Masazır dairəsinə yaxın ərazidə. Tam yaşayışlı binalardır. Burada bir mənzilimiz var bizim. Tam təmirli. Əla təklifdir. Yəni binalar tam yaşayışlıdır. Bütün kommunallar fasiləsiz olaraq verilir. Çox səliqəli şəkildə tikilib, belə bir gözəl həyətyanı sahəsi var. Binanın yeraltı dayanacağı mövcuddur. Sizə mən yeraltı dayanacağı da təqdim edəcəm. Baxın bu hissədən binanın yeraltı dayanacağına giriş var. Ekonom mənzildir, kiçik bir mənzildir, tam təmirlidir. Yəni günü bu gün alıb köçüb yaşaya bilərsiniz. Əla bir təklifdir. İndi isə keçirik mənzilimizin daxilindən təqdimatımıza davam edək. Mənzilimizin əsas giriş qapısıdır. Giriş qapısından daxil olarkən sağda yerləşir zal, studiya, belə bir şəkildə 45 kvadrat metrdən ibarətdir. Ekonom bir mənzildir. Hazır binadadır, yəni köçüb dərhal yaşamaq mümkündür. Masazırda yerləşir. Masazır dairəsinə tam yaxın bir ərazidə. Gördüyümüz kimi binanın geniş həyətyanı sahəsi var. Yeraltı dayanacağı mövcuddur. Əla bir təklifdir. Alıb kirayə də verə bilərsiniz, özünüz də yaşaya bilərsiniz. Mənzilin istilik sistemi kombi sistemində çəkilib. Metlaq olan hissə isti döşəmədir. Bu hissədə yerləşir mənzilimizin sanuzeli. Tam təmirli şəkildə təhvil verilir mənzilimiz. 2 otaq studiyo mənzil hesab olunur. Burada da belə bir kiçik yataq otağımız var. Satış qiyməti əla bir qiymətdir. Açıqlama bölməsində qeyd olunacaq. Buyurub əlaqə saxlaya bilərsiniz. Bir daha baxırıq bu hissəyə giriş, sanuzel, studiyo hissəsi, yataq otağı. Dəyərli izləyicilər, əgər sizin də satışda əmlaklarınız, mülkləriniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Eyvan hissəsi də var burada mənzilimizin. Bütün kommunallar hazır vəziyyətdədir. Yəni günü bu gün alıb köçüb yaşaya bilərsiniz. Ətraflı məlumat almaq üçün YouTube kanalımıza abunə olursunuz. Bizi Instagram və TikTokdan izləyirsiniz. Sizin də satışda əmlaklarınız, mülkləriniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər. Növbəti çəkilişdə görüşənədək.